Hər vaxtınız xeyir. Bu qısa videoda biz nə haqda danışacağıq? MİQ və ya sertifikasiya alışan ibtidai sinif müəllimlərimiz bizim video dərslərlə hazırlıqlarımıza qoşulduqda nələr əldə edir, onun haqda danışacağıq, amma sürətli və daha qısa bir şəkildə. Kimsə daha ətraflı məlumat almaq istəyirsə, əlavə suallara yaranırsa, təbii ki, ekranda gördüyünüz bir əlaqə nömrəsinə 077-325-70-77 nömrəsinə WhatsApp-da yazaraq daha ətraf şəkildə məlumat ala bilər. Kimin də sualı varsa bu növrəyə çəkinmədən yaza bilər. Mən sizə göstərirəm saytımıza. Mən sizə birbaşa göstərirəm ki, nələr əldə edirsiniz. Siz təsəvvür edin ki, siz artıq bizim dərslərimizə qoşulmuşsunuz, saytdan, qeydiyyatdan keçmişsiniz. Bu hissələr çox asandır, bunlar üçün biz sizə başa salacağıq. Və sizin üçün saytda dərslər açılır və siz öz profilinizə daxil olursunuz. Nələr görürsünüz profilinizdə? Daxil olanda görürsünüz ki, belə bir paket var. Görürsünüz, adlar da yazılıb, Azərbaycanca da onsuz da. Tutaq ki, bax, bu nədir? 4-cü sinif Namazov çalışmalar. Bunun üstündə vurdum, görürsünüz. Bax, 4-cü sinif Namazov çalışmalar kitabı səhifə 3-dən, səhifə 190-a kimi, yəni kitab bitənə kimi, bütün səhifələrin, həmin səhifədə olan mövzuların izahı və həmin səhifədə olan dərinlə hər bir tapşırığın ətraf şəkildə izahı verilmişdir. Bu bir. Tutaq ki, kimsə deyir ki, mənim üçün Namazov asandı və ya Namazov bitirib İsvəncər Əlləzov keçmək istəyir, gəlir bu paketə. Bu paketdə görürsünüz, İsvəncər Əlləzovun kitabında da eyni formada, uzatmıram, bütün səhifələrin, bütün mövzuların və dərinlə kitabın hər bir tezin ətraf şəkildə izahı verir. Tutaq ki, Əlləzov bitirib keçib MHM və ya Əlləzov işləmir MHM işləyir birbaşa. Burada eyni formada görürsünüz, bütün səhifələrin ətraflı şəkildə və bütün səhifə olan tezlərin dərinlə ətraf şəkildə izahı var. İndi bir də hər hansı bir video nümunə kimi də açım. Görürsünüz ki, videolar nə formada olur. Hər vaxtınız xeyir. Bunu biraz qabağa verim. Salamlaşmaq istəyirsiniz, onun sizə lazım deyil. Bir də, yenə də uzun məsələ verilə bilər. Bax, birinci məsələmizə kimi ki, 4 işçinin gündə 8 ay işləyir, 15 gündə gördüyü işi, 6 işçi gündə 10 ay işləyir, neçə gündə bitirər. Bu da çox asan məsələdir. Biz nə deyib, əslində bu, indi deyəcəyim düz... Bəs salam, bunu indi bağlayayım. 5, 15, 16 ilə da 15 toplayanda olur 31. Bəs salam, yəni videolar bu formada açılır. Telefonla da baxa bilərsiniz, komputerlə da baxa bilərsiniz, heç bir problemi yoxdur. Kimisi televizorda qoşa bilər. Keçdik sınaqlara. Baxın, burada mövzu sınaqları var. Mövzu sınaqları səhifələr üzrə. Bax, kim ki Namazov işləyir tutaq ki, biz burada Namazov işlədi, testlərin izahına baxdı və s. səhifə 67 kimi işləyib bitiribsə, gəlib bu sınaq biri işləyə bilər. Yəni, səhifə-səhifə də vermiş ki, arzılığı rahat işləyə bilərsiniz. Sonra səhifə 67-dən 118-ə kimi işlədi, gəlib bu mövzu sınağını. Bu formada sınaqlarını seçib işləyə bilər. Bax, Əlləzov üçün də eyni şey var. Səhifə 27-də kimi, səhifə 53-də kimi. Kim hansı səhifəyə kimi istəyirsə, Əlləzov işləyibsə, ona uyğun mövzu izahı seçə bilər. Həmçinin, baxın, MHM üçün də eyni formada mövzu sınaqlarımız var. Mövzu sınaqları səhifədən əlavə mövzu sınaqları başqa bir paketdə var. Orada eyni formada, amma adlarla. Artıq kimsə səhifəni yox, birbaşa yaş məsələləri işləmək istəyir, gəlib bu mövzu sınağının üzərində vurur, yaş məsələlərinin mövzu sınağını işləyir. Bundan əlavə bizim ümumi sınavlar, qarşıq sınavlarımız da var. Burada 76 dənə sınav var. Hələ yenə də əlavə olunacaq. Qarşıq sınavlarda da, artıq bu da qarışıqdır. Mövzu üzrə bütün mövzulardan suallar ola bilər. Qarşıq sınavlarımızda bu formada işləyə bilər. Sınavlarda nə üstünlüyümüz var? Gəldik, tutaq ki, məsəl üçün sınav 20-ni işləyirik. Sınav 20-nin üstündə bastım. Sınav 20 asıldı, tutaq ki. Bax, gəldim adi formada sınavda. Gəldim burada tutaq ki, cəhbəndini seçdim. Keçdim növbəti suala. Görürsünüz, hazırlayın. Gəldim burada bunu seçdim, keçdim növbəti suala. Gəldim burada bunu seçdim, tutaq ki. Birbaşa 15-ci sual keçmək istəyirəmsə, gəldim 16-ını seçdim. Düzdür, 16-ını sual bunu seçdim. Və əslam, sınağı yekunlaşdırdım. İndi mən tez bazar göstərəm. Sınağı yekunlaşdırandan sonra başqa sınaqlardan fərqimiz nədir? Bu heç, bunu görsün, 2 dənə düzgün cavab vermişəm, 2 dənə səhv cavablansa, 16 dənə cavab verilməyən və bundan əlavə neçəniz yerəsən onu göstərir və variantları göstərir ki, düzgün cavab əslində, bax, yaşınla düzgün cavabı göstərir və bu idi, bax, burada yaşınla göstərir ki, sən 4995-i seçməyən, amma səhv seçmirsən, bilən belə işarədə qoy ki, səhv eləmirsən. Yəni, burada variantları göstərir, bu heç bütün sınaqlarda bu olur, amma bizdə sınağı bitərəndən sonra birinci sualın altı görəcəksiniz ki, həmin sınağın dərinlə hər bir tezində ətraf şəkildə izahı var. Məsələn, biraz qabağa verdim ki, yəni sağlaşma hissələrini... Yuvarlaqlaşdırdıqda 2000 alınan, əgər bunu minliklərə qədər, bu ədəd dövrə qədər nedir bilmək, amma minliklərə qədər yoxsa 2000 alınırsa, deməli bunun minlik mərtəbəsində... Yəni, bir sözlə, sınaqları da bitirəndə, hər bir sınağa dən də ətraf şəkildə izahını tapmış olursunuz. Bu çox uzatmaq istəyəmirəm, onu siz uzatdım. Bir də onu qeyd edəyim ki, siz təbii ki, bizim WhatsApp qrupumuza da əlavə olunmuş olursunuz və WhatsApp qrupunda da
Həftə 2 dəfə, 3 dəfə yox ha. 7 gün 24 saat kimin nə sualı varsa sualını verir və gün ərzində mütləq şəkildə mən özüm o suala ətraflı şəkildə izah verəm. Yeri gəlsən mən şəxsən özümüz müzakirə edək ta ona aydın olana kimi. Bu mövzu izahı da ola bilər. Tutaq ki, mövzu izahımızı izləyib amma tam aydın deyil ona. Buna aid bir sual verə bilər, məsələ izahı da ola bilər. Təkcə bizim seçdiyimiz materiallardan yox, başqa bir kursun sınağında bir problemi yaranıb, heç bizim kursun sınağı deyil. Ata bilər deyə bəlkə bu sualı mən eləyə bilmədim. Onu müzakirə edib bir-birimizə başa salırıq. Başqa bir vəsait ola bilər. Namazov, Əlləzov biz seçdiyimiz vəsaitdən əlavə bir vəsaitdən işləyir. Tutaq ki, o vəsaitdən hansı məsələ eləyə bilmir, ata bilər. Yəni fərq yoxdur. Riyaziyyata aid maksimum əlimizdən gələn hər şey eləməyə çalışmış ki, həm paket olaraq, həm suallara cavab vermək olaraq, həm zaman olaraq 7 gün 24 saat bütün suallarımıza cavab verib birlikdə özümüzü təkmilləşdirək komanda olaraq hamımız bir yerdir. Və salam, daha sürətli açdım ki, video qısa olsun, sizi yormasın. Əlavə suallarınızı yəni bu əlaqə nömrəsinə yazaraq verə bilərsiniz. WhatsApp-da yazın 077-325-70-77. Mən sizinlə sağollaşım. Diqqətinizə görə çox sağ olun. Sağ olun.